Efendim, hey, hoş gördük sizi. Bugün sizinle fındık lahmacunu hazırlayırıq. Bu ne demektir? Bu demektir ki, küçük küçük lahmacunlar hazırlayacağız. Bunun için bize ne lazımdır? Elbette ki, xəmir için un, duz, su ve biraz mayadan istifadə edə bilirsiniz. Yoxdursa, olmasa da olar. İçliği için ise çekilmiş ət. Tomat pastası, istiot, hansından varsa indi ondan istifadə edə bilərsiniz. Şöyle bəcür rənglərdə də olsa olar, bir rəngdə də olsa olar. Acı istiot ola bilər, qırmızı kapya biberi ola bilər. Pomidor, dediğim kimi birazcık pasta, duz, istiot, qırmızı və qara istiotdan istifadə edəcəm. Və quru nanədən də istifadə edə bilərsiniz. Birazcık da cəfəri lazım olacaq bizə. Cəfəri və nanədən de istifadə edirik içliyə əlavə eləmək üçün. Gəlin başlayaq. Birinci növbədə əlbəttə ki, xəmirimizi hazırlayırıq. Mən hardasa bir iki stəkan un götürəcəm. Gözü yarı götürürəm. Sizə isə ölçüləri dəqiqliklə yazaram. İçərisinə bir qaşıq çay qaşığı duzumu əlavə eləyəcəm. Fikir versəniz, qaşığın lap ucunda bir azacıq, elə hardasa bir iki çimdik quru maya əlavə eləyirəm. Və yavaş-yavaş ilıq sütümü əlavə eləyərək, süd deyirəm, suyu əlavə eləyərək xəmirimizi hazırlayırıq. Xəmirimiz yumuşaq olmalıdır. Suyu, unu hamısını birden əlavə eləməyin. Əgər suyu əlavə etmişsə, onu az-az əlavə eləyin ki, hiss eləyəsiniz xəmirinizin. Və artıq xəmirimiz yoğruldu. Əlinizə yapışmır. Daha doğrusu bir azacıq yapışır. Yəni yumuşaq xəmirdir, fikir verin, bərk xəmirdir. Artıq bunun ağzını örtüb bir yarım saat qoyaq qalsın, dincəlsin. Gördüyünüz kimi aldığım qapaqlardan istifadə elədim və örtdüm. Tərəvəzlərimizi kəsək. Tərəvəzlərimizi doğrayıb hazırladıq. Burada qırmızı istiot, yaşıl istiot, biraz sarımtıl istiot, soğan, pomidor, göyərti və ədəbatlardan quru nanə, qara istiyot, duz, acı qırmızı istiyot və acı şirin istiyotdan istifadə eləmişəm. Bir də bizə tomat pastası lazım olacaq. İndi tərəvəzlərin hamısını doğrayıb ətlə də yoğura bilərsiniz. Amma işinizi yüngülləşdirmək üçün rondodan və ya hər hansı bir mətbəx alətindən istifadə edib. Bunların hamısını boşaldan bura. Və bir neçə dəqiqəyə bunları əzək. Əlimizlə yoğursa buna vaxtımız çox gedəcək. Biraz əzdikdən sonra qəşəng ətirlərin çıxdığını hiss edirsiniz. Və indi bura birazcık, ardasa bir çay kaşığı tomat pastası ve ədəbatları karıştırırız. Kırmızı şirin istiyor, acı istiyor, duz, qara istiyor ve quru nanə. Siz ürəyiniz istəyənlər də bunları əvəz edə bilərsiniz. Və ətin mən burada məndə yarım kilodur. Bunun yarısını qoyacağam bura. Yəni 250 qram da ət qoyuram. Üzərinə
bir azacık su əlavə edirəm. Hardasa 2 xörək qaşığı. Və yenidən bunun hamısını yaxşıca qarışdırırıq. Ətiniz çox yavandısa, bura 1-2 qaşıq ürəyiniz istəyən yağdan əlavə edərsiniz. Mən duru yağ əlavə edirəm. Və yenə də bunu çaladım. Belə bir yumuşaq xəmirin üstünə yayıla biləcəyiniz xəmir içli alınmalıdır. Artıq yarım saatimiz keçdi. Xəmirimizin ağzını açırıq. Xəmirimiz dincəlib. Masanın üstünə biraz un səpək. Xəmirimizi unladıq. Və indi dediyimiz kimi biz fındıq lahmacun eləyirik. Yəni xırda lahmacun eləyirik. Burada baxsanız, əgər böyüyünü belə eləyirdiksə, bunu bu dairənin içi boyda eləyəcəyik. Və xəmiri ya böyük yayıb kəsə bilərsiniz hər hansı bir forma ilə və ya bir-bir yaya bilərsiniz. Mən böyük yaymaq istəyirəm, tez olsun. Ona görə 2 kündəyə ayırıram. Xəmirin altına, üstünə un qoyuruq. Çünki çox yumuşaqdır xəmir və yayırıq. Kəsdikdən sonra artıq xəmirlərimizi yığırıq və bunlardan bir dəfə də yaya bilərik. Ona görə yarım qalmayan. Və istərsiz tavada, istərsiz sobada 200 dərəcəli sobanı 200 dərəcəyə qoyuruq və haradasa 20-25 dəqiqə pişiririk. İçərisinə içliyini qoyuruq və beləcə yayırıq. Sobanın ağzını açmasanız daha yaxşıdır ki, buxarda buxar əmələ gəlsin, bu ətin buxarı çıxacaq və eyni ilə tavada da eləsəz, tavada da qapaq örtürsüz və tava ilə qapağın altında buxarla pişir. Çox da gözəl olur, əgər soba ilə vaxtınızı almaq istəmişsə. Və artıq lahmacunları sobaya göndərirəm. 220-240 dərəcə olsa daha yaxşıdır. Tez bişər və qıraqları qurumaz. Artıq bişdi. Bişmə sürəsi isə 15 dəqiqədən artıq çəkmir. Artıq bişdilər və eşidirsiniz çırtıltısını. Əlbəttə bu çırtıldamalı deyil. Yığırsınız bir-birinin üstünə, üstünə qapaq qoyursunuz və yumuşalır. Mən isə bilirsiniz də xırt-xırt xoşum gəlir. Xoşunuz gəldisə videonu paylaşın, like edin, abunə olmayanlar abunə olsun, bişirənlərə də indidən nuş olsun. Baxın, bu cürə də serviz edilir və qonaqlarınızın qarşısına çıxır. Ruzunuz bol, eviniz gülüş və şənliklə dolu olsun. Sağ olun, sağlıqla qalın, görüşənə qədər, xudahafiz.